Birleşmiş Ərəb Əmirliklərinin Əddis Əbəbədəki səfirliyinə qarşı hücumla bağlı 15 nəfərin həbs olunması barədə xəbəri ilk dəfə Bəhmənin 15-də Efiopiyanın hökumət saytları məlumat yaymışdı. Efiopiyanın Milli Əmniyyət Orqanı isə tutulanlara aid bir silah ambarında külli miqdarda partlayıcı maddə ələ keçirdiyini bildirsə də, hücum planında əli olan konkret hər hansı bir ölkənin adını çəkmədən həbs edilənlərin sadəcə olaraq xarici dövlətlərə işlədiyini bildirmişdi. Efiopi kəşfiyyatı sonradan saxlanılan həmin 15 nəfərdən üçünün birbaşa İrana bağlı olduğu barədə məlumat yayıb. Adların çəkilməsini istəməyən Amerika və İsrail məqamları dünən New York Times qəzetinin açıqlamalarında deyiblər ki, İran bu hücum planını həyata keçirmək üçün Əddis Əbəbədəki 60 hüceyrəni fəallaşdırıb. İttilaat həmin dəstə üzvlərinə həm də İsrail və Amerikanın səfirlikləri barədə informasiya toplamağı tapşırığını vermişdi. Bu isə İranın Afrika ölkələrində bu sahədə apardığı geniş miqyaslı fəaliyyətlərinin kiçik bir hissəsidir. İranın isə bu kimi hücum planlarını gerçəkləşdirməkdə hədəfi çox ehtimal ki, özünü yüksək səviyyəli atom mütəxəssisi Möhsün Fəxrizadənin və Sipahın Qütb Briqadasının keçmiş fərmandeyi Qasım Süleymaninin intiqamını almaq olub deyə adlarının çəkilməsini istəməyən Amerika və İsrail məqamları New York Times qəzetinin açıqlamalarında bildiriblər. Xatırladaq ki, İsrail mediası Bəhmənin 15-də Efiopiyanın adına toxunmadan İranın Amerika, İsrail və Birləşmiş Ərəb Əmirliklərinin Afrikadakı diplomatik nümayəndəliklərinə qarşı gerçəkləşdirmək istədiyi yeni məkirli planının aşkarlanaraq zərərsizləşdirilməsi barədə məlumat yaymışdı.